Hər bir salamlayıram, əziz abituriyentlər, xoş gördük sizləri. Sizlərə bir xəbərim var ki, əyani şəkildə blok fənlərindən ödənişsiz dərslərimiz başlayır. İnşallah gələn həftənin ikinci günündən etibarən blok fənlərindən gəlib bizim müəllimlərin dərslərində iştirak edə bilərsiniz. Deməli, fizika üzrə, kimya üzrə, coğrafiya, biologiya, tarix və informatika fənlərindən çox super müəllimlərdən dərs almaq istəyirsinizsə, buyura bilərsiniz. Və bu dərs bizim elə bil ki, həmin müəllimlərin qeydiyyatdan keçən şagirdləri də qoşula bilər. Yəni, həmin müəllimlərin qeydiyyatdan keçən şagirdləri var və əlavə başqaları da qeydiyyatdan keçib gələ bilərlər. Həm dərsdə iştirak eləsinlər bir neçə dərsdə, yəni ən azı 1-2 dərsdə iştirak eləsinlər ki, baxsınlar, həmin müəllimin dərsləri ilə davam etmək istəyənlər də davam edə bilərlər. Müəllimlərdən öz məsləhətlərini ala bilərlər. Çünki həmin müəllimlər çox təcrübəli və super savadlı müəllimlərdir. Yəni, gəlib tam ödənişsiz şəkildə həmin müəllimlərin 1-2 dərsində iştirak edib, yenidirəm, məsləhətlərinizi ala bilərsiniz. Gələn həftədən etibarən başlayır, əyani şəkildədir və blok fənləri üzrədir. Və inşallah sentyabrın 1-dən isə onlayn ödənişsiz dərslərimizdə olacaq blok və buraxılış fənləri üzrə. Məlumat verəcəyik, onunla bağlı ayrı video çəkəcəm, məlumat verəcəyik. Hal-hazır ki, məlumatım dediyim kimi əyani dərslərə aiddir və bu nömrəyə yazarsınız. Fizika, kimya, coğrafiya, tarix, biologiya, informatika. Gəlib 20 yanvarda bizim müəllimlərin dərsində iştirak edə bilərsiniz. Bu nömrəyə yazıb ətraflı məlumat əldə edin ki, bilin ki, hansı müəllimin dərsi, hansı gündədir, hansı saatdadır, gəlib iştirak edərsiniz. Yenə deyirəm, digər onlayn ödənişsiz dərslər barədə isə məlumat veriləcəkdir. Bu qədər. Sağ olun, salamat qalın.